Hər vaxtınız xeyirli olsun. Mən məntiq müəllimi Elbrus Həşimov. Bu videoda belə bir maraqlı tərəzi sualının izahını vermiş olacağam. Bu arada dərslərimizə qatılmaq üçün Dövlət Qulluğu və Magistr, həmçinin vergi üzrə və gömrük üzrə dərslərə qatılmaq üçün qeyd olunan aşağıdakı nömrənin WhatsApp-ına yaza bilərsiniz. Keçək sualın izahına. Bu arada sualın yəni qiymət qoyma üsulu ilə də həlli var əslində qalsa. Biz bunun riyazi yolla həll edəcəyik və biz bunu həll etmək üçün nə edərik? Bura üçbucaq, qara üçbucaqdan bundan bir də dairə əlavə edirik. Eyni qaydada əgər üçbucaq dairə 3 dənə kvadrata bərabərdirsə, o zaman əlavə olaraq mən bura dairə və üçbucaq əlavə eləmişəmsə, burada 3 dənə kvadrat əlavə eləməliyəm. 1, 2, 3. Diqqətlə baxsaq, bizim iki üçbucağımız bərabərdir kvadrat və dairəyə. Buradakı 2 dənə üçbucağı qəşəngcə silirik və yerinə kvadrat, dairə qoyuruq. Və bu zaman bu kvadratla da buradakı bir dənə kvadrat ixtisar gedərsə, sol tərəfdə ümumi olaraq 3 dənə dairə qalır, sağ tərəfdə 5 dənə kvadrat qalır. Məndən də 5 kvadratın dairə ilə cavabını istəyirdi təbii ki. Cavab olacaq 3 dairə. C bəndi.